bilirsiniz ki, hazırda koronavirusla bağlı ölkədə sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq olunur. Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən bununla bağlı mütəmadi olaraq bazarlarda, eyni zamanda digər ərazilərdə də reydlər keçirilir. İndi görək satıcılar, eyni zamanda alıcılar gigiyenik qaydalara, maskanın taxılıb-taxılmamasını necə əməl eləyirlər, birlikdə izləyək. Bura daxil olarkən vətəndaşlar əgər tibbi maskadan istifadə etmirlərsə, ümumiyyətlə hər hansı bir problem yaşanırsa, siz hansı reaksiyanı verirsiniz? Biz dərhal həmin alıcını içəri daxil olmamışdan xəbərdarlığımızı bildiririk və çöldə gözləməsini və ona lazım olan tədbirdə maska təqdim edib içəri daxil edirik. Hərarət necə ölçülürmü sizdə? Hərarət bizim bazarın girişində olan hərarət temperaturu ilə nəzarətçilər tərəfindən ölçülür, bazara daxil olur. Buna etiraz edən olub mu indiyənə qədər? Bəli, olanlar olub, ancaq biz çalışmışıq ki, onlarla müntəzəm olaraq əlaqə saxlayıb, onları kənarlaşdırmışıq. Hər gün, gündə 2 dəfə, 3 dəfə əlcəkdir, gündə 2 dəfə, 3 dəfə dəyişilir. Gördüyünüz kimi ispirt də var orada. Məsələn, hər gün ispirtdənir, gündə 3-4 dəfə, 5 dəfə. Baxırsınız ki, məsələn, satıcı əlcəkdən təmizlik qaydalarına riayət edib? Bəli, riayət edib. Yaxşı bazardır, həm səliqə səhman baxımından, həm də ki, malların keyfiyyəti baxımından. Qaydalara əməl edən, məsuliyyətli davranan vətəndaşlarla yanaşı, hələ də maska taxmağa dırnaqarası baxanlar da tapıldı. Bu maskadan niyə istifadə eləmək vətəndaşlar? Hələ hər ikimizə sualım sizədir. Eləyirik, amma indi birdən yaşlı adamla, məsələn, yadımdan çıxır, belə düşür, eləyir, təsadüfən də, amma də mən bu naroşlu belə deyəm varam, birdən görsən ki, nəfəsini çatmır, indi nəsə olur, belə düşür, eləyir, o təsadüfən, amma belə Allahın dolusunu çıxmaz, belə saxlayır. Qala belə bir az sürüşür, düşür, o işləyəndə istə-istəməz düşür, amma belə maska burada olur. Bu, heç biri fərait qazandırmır sizə. Yəni, əgər elə tibbi maskadan istifadə eləyin ki, düşməsin. Tətbiq olunan xüsusi, sərtləşdirilmiş xüsusi karantin rejimi qaydaları çərçivəsində polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən mütəmadi olaraq nəzarət profilaktik tədbirlər həyata keçirilir. İcazi e-gov.az portalına daxil edilən, adlar daxil edilən vətəndaşlar maniyyəsiz yaşayış yerlərini tərk edə bilərlər, amma 8103 nömrəsinə SMS göndərməklə gündə bir dəfə vətəndaşlar 3 saat yaşayış yerlərini tərk edə bilərlər. Və müvafiq icazəsi olmayan şəxslər polis əməkdaşları tərəfindən tətbiq olunmuş, yəni quraşdırılmış postlarda aşkarlanarsa, onlar barəsində dərhal qanunvericiliyin tələblərinə uyğun olaraq tədbirlər görülür. Hər halda son günlərin yoluxma sayındakı azalma dinamikası göstərir ki, qaydalara nə qədər düzgün əməl etsək, bir o qədər də bu bəladan özümüzü, doğmalarımızı qoruya bilərik. Dilürə Mikayıllı, Orxan Ağazadə, Teleseher.